İşləyirəm həkim kimi. Həm də medistan, həm də pensiya alıram. Müəyyən qədər də dolanmağa var. 3 ailə kömək edirəm. Bir oğlumun ailəsi, bir qızımın birinin ailəsi. O birisi yaxşıdır. Bir də özümün ailəm. Yoldaşım. Dostlar, maşına minirik, qızımla gedirik evimizə. Şəhərin mərkəzindən Patandarda yaşayıram. Patandarda aparırım. 3 manat 50 qəpik deyir. 20 manat verim. Kızım, niye 20 manat versən? Niye? Deyirəm, evin yıxılsın. Mən o pula mən kağız kimi baxıram indi. O vaxtında olmadı. Onun 1 manatdan ötürü zəll olmuşam. İnanırsa, Sovetskidə yaşayırdım. Oradan Semaşka xəstəxanasına 3 köprü olmadı ki, tramvayımla gələn piyada gəldim səhər tezə. Həyatdır bu. Həyat insanı çox şeylər öyrədir. Əzab çəkməyən adam, əziyyət çəkməyən adam heç vaxt yaxşı insan ola bilmir.